Bir hədisin səhih olması üçün ən əsas şərtlər hansıdır yəni? Həsənin hədisi var, zəif hədisi var. Bir hədisin səhih olması üçün əsas 5 dənə şərtdir. Əsas yəni belə. Yəni ümumiyyətlə hədis bölünür bir neçə növlərə. Var rəvayət olunan ravilərin çoxluğuna görə, rəvayət olunan sənədin çoxluğuna görə növləri. Var etibarlılıq cəhətindən növləri. Birinci, yəni sənədinin azlığı və ya çoxluğu, ravilərinin azlığı və ya çoxluğu etibarı ilə hədisin növləri bölünür mutavatir və əhəd. Və əhəd də öz içərisində bölünür məşhur, aziz və qarib. Mutavatir hədis odur ki, məsələn, yalan üzərində cəm edilməsi, yalan üzərində o ravilərin, o hədisi nəql edən, o ravilər topluluğunun yalan üzərində birləşməsi mümkün olmayan başqa bir ravilər topluluğuna və onların da özləri kimi başqa bir ravilər topluluğuna, cəmatına nəqlədi hədis. Loru dildə, məsələn, bir hədisdir, misal üçün, 30 dənə sahabədən nəqlədir. Məsələn, Allah Azza və Cəllənin gecənin son üstə birində yer üzəri səmasına inməsi. 40-a yaxın sahabədən nəql olub və hədis nədir? Mutavatirdir. Və mutavatir hədis əhəd hədisdən fərqlənir. Və Quran da mutavatirdir. Girmirəm bu məsələlərə. Məsələn, bir Quran ayəsini, başqa bir Quran ayəsi nəsxləyə bilər, bir Quran ayəsinin hükmünü, başqa bir Quran ayəsi o hükmü aradan qaldıra bilər? Qaldıra bilər. Yaxşı, hədis bir Quran ayəsinin hükmünü aradan qaldıra bilər? Alimlər sual verir, baxır hədisə. Mutavatir yoxsa əhəd? Mutavatirdirsə edə bilər. Çünki Quran mutavatirdir, o hədis mutavatirdirsə, mutavatir hədis... Mutavatir olan Quran ayəsinin hükmünü aradan qaldıra bilər. Və bəzilər deyib ki, edə bilməz. Bu usulda ixtilafdır, fəqət bunu qeyd elədim ki, hətta mutavatir hədisi ilə əhəd hədis arasında fərqi tutasın. Ki, bəzi alimlər usulda bu cür istifadə edirlər. Sonra əhəd hədisi də öz içərisində bölünür bəzi qisimlərə, xüsusən bunu hənəfi alimləri bölüb, aziz, qarib və məşhur. Təbii ki, sən verdiyin sual buna aid deyil. Sən verdiyin sual, sonra orada başqa şey var, isnadla əlaqəli, ali isnad və onun əksi. Bir də var hədisin etibarlılığına görə növləri. Onlar da əsasən səhihdir. Baxma ki, səhih də öz içərisində bölünür növlərə. Var məsələn, səhih, bizatihi və səhih, ləğeyri. Və sonra var həsən hədis və var zəif hədis. Zəif hədis də öz içərisində həddən artıq çoxu növlərə bölünür. Və səhih hədis də odur ki, əsasən 5 şərti var. Birinci şərt odur ki, ümumiyyətlə bilməlisən ki, hədis 2 hissəyə bölünür. Var hədisin sənədi, var hədisin mətni. Sənəd nədir? Hədisin mətninə aparan yol və ya ravilər zənciri. Məsələn, Buxar deyir ki, filankəsdən, o filankəsdən, ta ki, sahabə və Allah rəsulu. Bu hədisin sənədidir. Sonra gəlir mətni, qalə Rasulullah sallallahu aleyhi və səlləm dedi və ya belə etdi və ya gördü və sər və ilə. Hədisin mətni. Birinci şərt odur ki, hədisin birinci şərt odur ki, muttasıl, ittisal olmalıdır. Hədisin sənədi tam olmalıdır. Tam. Yəni, o ravilər bir-birinə bağlı olmalıdır və ortada bir qopuqluq olmalı deyil. Bunun əksi də munqati, yəni qopuq, qırıq hədis. Və bunun da növləri var. Məsələn, var mu'dəl, var muallaq, var mursəl, yəni sənədi qopuq hədis. Özləri öz içərisində növləri ayrılır. Yəni, hədis elmi biraz genişdir.
Məsələn, belə demək olmaz ki, yəni qəsdlədim nədir? Tutaq ki, səhih hədisin şərti odur ki, sənəd tam olmalıdır. Yaxşı, əksi nədir? Yəni sənədi qopuq hədis. Deməli bir hədisin sənədi qopuqdursa, deməli səhih deyil, yox, belə deyil. Çünki sənədi qopuq olan hədislərin də növləri var. Xüsusən də mursəl hədisi götürsək, mursəl elə mursəl rəvayətlər var ki, səhih olaraq qəbul edilir. Hər bir halda birinci şərt odur ki, sənəd tam olmalıdır. Və ikinci şərt odur ki, o hədisi nəql edən ravilər adil olmalıdır. Adil olmalıdır. Və üçüncü şərt odur ki, dabt, yəni hifz, o da iki növə ayrılır. Ola bilər, hifz zəhindədir və zəhni zəifdir, yazır və yazısından nəql edir. Yəni, iki cürdür. Ona qədər bir ravi var idi, o ravinin hifz zəif idi və yazırdı. Belə etibarlı ravi idi. Yəni, adil idi. Bu şərt yerində idi. Fəqət hifzi zəif idi, yazırdı və yazısından nəql edirdi. O vaxt yazısından nəql etdiyi hədislər səhihdir. O vaxt ki, onun evi yanır və kitabları hamısı məhv olur. Və məcbur olur hifzindən nəql etməyə. Və hifzindən nəql edəndən sonra nəql etdiyi hədislərə artıq alimlər baxırlar. Hər bir halda üçüncü şərt də budur, hifz. Sonra dördüncü şərt orada, bu artıq həm hədisin sənədinə aiddir, həm mətninə. O da hədisdə illə olmasın. İllə, yəni hədisdə gizli qüsur. Bu həm hədisin sənədində ola bilər, həm hədisin mətnində. Bu hədis elmində ən incə elmlərdəndir. Və İmam Tirmizi, rəhməllah mübarədə kitabı var, Kitab-ül İləl və İbn Həcər, Əl-Həmbəli bu kitabı şərhləyir. Güzel kitabdır. Hədis elmində ən incə elmlərdəndir. Və Allah subhanət Allah çox nadir hədisçilərə yəni, bu elmi müvəffəq edir. Bu elmi bəxş edir. İləl elmini. Və bu da hədisin sənədində və ya mətnində olan gizli qüsurları araşdıran elmə deyilir. Məsələn, misal verək. Misal verək. Məsələn, tutaq ki, bir alim deyir ki, Nəsəyinin kitabında hədis var, Peyğəmbər sallallahu aleyhi və səlləmdən nəql olunan hədis. Hər şeyin bir qəlbi var, Quranın da qəlbi yəsindir və ölüləriniz üçün yəsin oxuyun. Məsələn, bir mühaddis qalxır və deyir ki, hədis zəif. Səbəb, çünki hədisdə illə var, gizli qüsur var. Yaxşı, hədisdə olan illə nədir? Sənədindədir yoxsa mətnində? Yox, mətnindədir. Yaxşı, o illə nədən ibarətdir? O illə mudraçdir. Mudraç, yəni ravinin hədisə əlavəsi. Yəni, əslində bu hədis ki var, birinci ibarə ki var, hər şeyin bir qəlbi var, Quranın da qəlbi yasindir, bu Allah Rasulunun sözüdür. Ancaq sonra ki, və ölülərinizə yasin oxuyun, bunu ravi hədisi nəql edəndə, Allah Rasulunun hədisini nəql edəndə öz tövsiyəsi kimi edib və ondan bu hədisi eşidən ravi hədisi ondan sonrakına əlavə nə birlikdə nəql edib. Və belə də gəlib. Sual, bəs alimlər hardan bilir ki, bu mudraçdir? O hədisin başqa rəvayət yolları ilə. Aydındır? Yəni, buna girmirəm. Fəqət misal vermək istəyirəm ki, biləsən ki, illə nədir? Yəni, illənin növləri var. Məsələn, onlardan biri tutaq ki, mudraç. Amma hədisdə ola bilər, mudraç olsun bir ravinin əlavəsi. Amma o illə sayılmasın. Niyə? O hədisə o ravinin verdiyi şərh olsun. O hədisi zəif eləməsin. Məsələn, Abu Hüreyrənin hədisi. Abu Hüreyrə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən hədis nəql edir ki, qiyamət günü hər kəs, möminlər, dəstəmaz əzalarında olan nurdan tanınacaq və nurunuzu artırın. Hədis əhlindən bir çoxsu deyib ki, və nurunuzu artırın ibarəsi Abu Hüreyrə mudracıdır. Yəni, elə bil ki,
hədisdən başa düşdüyü fəhmidir və istihadıdır. Ona görə Əbu Hüreyrə çox artıq uyardı. Çox artıq uyardı. Və bəzi fəqihlər Əbu Hüreyrənin bu şeyini götürüb. Yəni, bu Əbu Hüreyrənin mudracı hədisi zəifləmir. Çünki hədis yerindədir. Fəqət bu Əbu Hüreyrənin belə deyək. Bir sahabənin o hədisə verdiyi şərhdir. Və bəzi və əksər fəqihlər Əbu Hüreyrənin bu əməlli dəlil götürür və deyir ki, olar. Nə üçün? Çünki deyiblər ki, o hədisi nəql edən sahabə o hədisin mənasını səndən məndən daha yaxşı bilir. Ona görə mudracın da növləri var. Elə növ var ki, hədisi zəif edir, elə növ var ki, hədisi zəif etmir. Əksinə hədisi şərh edir, hədisi açıqlayır. Hər bir halda dördüncü şərtdə odur ki, gərək hədisdə illə olmasa. Sənəddə və ya mətində və beşinci şərtdə odur ki, hədis şərh olmasın. Hədis şərh olmasın. Və bir çoxları burada qarışdırır münkər hədisinə şərh hədisi. Yəni, şərh hədis odur ki, məsələn, misal verək, şərh hədis nədir? Birinci tərifini deyək. Adil bir ravinin, fikir verir, ravi adildir. Adil bir ravinin özündən daha güclü, daha qüvvətli, hifz cəhətdən özündən daha güvənilir ravilərə müxalif rəvayəti. Yəni, məsələn, bir hədisdir. Tutaq, əqiqənə əlaqəli hədislər. Uşaq doğulanda nələr eləməlisən? Qız uşağı üçün bir, oğlan üçün iki qoyun, saçın kəsilməsi, təhnik, dodağa xurmanın damağa vurulması, dua edilib adın qoyulması və s. və əlaxır onlardan da biri sağ qulağa, azanın sol qulağa iqamən oxunması. Alimlər deyiblər ki, bu, məhz bu rəvayət, bu əlavə şazdır. Nə üçün? Çünki məsələn, bu hədisi, bu hədis Peyğəmbər sallallahu aleyhi və səlləmdən 10 dənə sənədlə nəql olur. Və baxırsan ki, 10 sənəddə də, tutaq ki, 10 hədisdə, misal üçün, hamısı İbn Ömərdən nəql olunur. İbn Ömərdən nəql edən ravi də, məsələn, Ma'mardır, rahməhullah. Ma'mardan bu hədisi nəql edən Munabbihədir, rahməhullah. Yəni, İbn Ömərdən, Ma'mardan Munabbihə, 10 hədis yalnız onundan da belə gəlir. Artıq Munabbihədə bölünür. Tak ki, 10 dənə rafidir. Abdullah, Hüseyin, Həsən və s. və ilaxır. 9-u həmin əlavə olmadan hədisi nəql edib, biri isə o əlavə nəql edib. Fikir ver. Əslində, hamısı Munabbihə, Ma'mar və İbn Ömər yolu ilə nəql edib. Hədis bir də əslində. Və 9-u da Munabbihədən hədisi bu cür götürüb, biri bu əlavənə. Amma burada bir məsələ var. Şazın tərifi odur ki, o ravi özündən daha güclü. Baxma ki, o ravi adildir. Özündən daha güclü. Hifz cəhətindən özündən daha etibarlı ravilərə müxalif rəvayət edib. Ona görə onun rəvayəti şaz qalıb. Təklikdə qəbul edilmir. Çünki heç bir ağıl qəbul etməz ki, ondan güclü, həm hifz cəhətindən hər tərəfli, ondan daha etibarlı ravilər xəta eləsin, o yox. Bu qeyri-mümkündür. Ona görə onun rəvayəti nədir? Şaz. Amma burada bir başqa məsələ var. İndi əks olsa, tutaq ki, o ravi bunlardan daha üstün olsa, bunlardan daha etibarlı olsa, o ravinin rəvayəti götürülür. Ona deyirlər ki, siqa, daha güvənli ravinin əlavəsi. Bu başqa məsələdir. Buna girmirik biz. Bu şaz hədisdir. Amma münkər hədis oxşuyur, buna fərq var. Münkər hədis odur ki, münkər hədis də bunu oxşuyur. Amma fərq nədir? Fərq odur ki, münkər hədis o hədisdir ki, zəif olan ravi özündən güclü raviləri müxalif hədisi rəvayət edir. Yəni, onsuz da o ravi zəifdir. Onsuz da o ravinin rəvayəti onsuz da zəifdir, götürülmür. Bu heç. Bir də var ki,
özü zəif ola ola özündən də güclülərə müxalif rəvayət edir, bu artıq hədis təmiz münkərdir. Amma şahs hədis ravi adildir. Fəqət özündən etibarlı ravilərə müxalif hədis rəvayət edir. Aydındır? Və bu da şahs hədisdir. Qısa olaraq, səhih hədis budur ki, hədisin sənədi tam ola, hədisin sənədində qopuqluq olmaya və ikincisi, ravilər adil ola, ravilərin hifzi yerində ola, hədis şazlıqdan və illədən uzaq ola. Mətni və ya sənədi. Və İmam Müslim bir dənə də şərt artırıb, o ravilər eyni dövrdə yaşayaq və İmam Buxarı başqa bir şərt, o artıq başqa bir şeydir. O İmam Buxarının, İmam Müslimin özünə xas şərtlərdir, amma bu 5 şərtə əlavə olaraq, yəni bu 5 şərt yerindədir. Və ona görə hədis əhlindən bəzi alimlər olub, məsələn, İmam Hakim kimi, İbn Hibban kimi, bir hədisi səhihləşdirmədə mütəsahil olublar, yəni laqeyd olublar. Məsələn, İmam, hətta İmam Müslim deyir ki, İmam Hakimin bir hədisə səhih deməsinə etibar edilməz. Və İbn Hibban. Nə üçün? Çünki İmam Hakim və İbn Hibban və səhv edirəmsə bir də İbn Xüzeymə rahmehumullah hədisə səhih deyəndə zahirən baxardılar ki, sənəd yerindədir, ravilər adildir, hifz yerindədir məsələn. Hədisə ver hökm verdilər ki, hədis səhihdir. Ona görə hədisə əhli etibar eləmir. Hakimin İbn Hibban bir hədisə səhih deməsinə. Deyiblər ki, onlar mütəsahildir. Xüsusən bu üç alim. Yəni onlar araşdırmayıblar ki, bu hədisdə illə varmı? Hədisin sənədində, mətnində şazlıq varmı? Bunu da araşdırmaq üçün gərək hədis elmində çox dərin olasan və o hədisi başqa hədisin o hədisin başqa rəvayət yollarını araşdırasan. Yəni belə deyək, hədis elmində geniş elmə malik olasan ki, o hədisin səndə başqa sənədləri ola. Ona görə hədis elmi hətta İmam Şeyx Əlbənin bir sözü var. Əslində bu sələfdən nəql olan sözdür. Deyir ki, cahillərə görə, yəni cahil biz hamımız hədis elmində cahilik, yəni söhbət hələ bizdən gedir. Yəni hədis elmində cahil olanlara görə mühaddislərin hədis elmində ictihad eləməsi kəhanətdir, yəni sehirdir. Yəni möcüzədir yəni. Ona görə sələfdən bildiyim qədərincə İmam Buxarının sözüdür. Onlar rahmetullah deyir ki, bizdən birinin bir hədisə səhih deməsi elə bil ki, o bir zərgər qaş üzərində necə işləyir dəqiqliyinə. Ondan da dəqiq bir şeydir. Aydındır. Və burada bir başqa məsələ deyim sənə. Və əslində, hədis elmi, hədis elmini, məsələn, biri sual verə bilər ki, xüsusən bu sualı ortaya atırlar Quranilər. Sünnəti rədd edib Quranla gedənlər. Onlar deyə bilərlər ki, mən hədisə güvənmirəm və s. və ilaxır, batıl şeydir. Batilliliyi Quranladır. Yəni, əslində, hədis elmini, sünnəni, belə deyək, təsdiqləyən və ya sünnənin qorunduğuna zəmanət verən Qurandır. Dəlil, Quranda olan bu ayələr. Yə yuhəlləzinə əmənu, əti'ullah və əti'ur-rasul. Mən yuti'ur-rasul, fəqat əti'ullah. Ey iman edənlər, Allaha və Rasuluna tabi olun. Və ya kim Peyğəmbərə tabi olsa, Allaha tabi olun. Quran nazil olanda bu ayələr, Quran, qiyamətə səndir, deməli, bu ayələr, məsələn, Yə yuhəlləzinə əmən, ey iman edənlər, buyur, ya Rəb, xitab mənədir. Hə? Allah subhanət hala deyir, Rasula tabi ol. Deməli, ayə dəlildir ki, sünnə Allah azza və cəllə hifzi altındadır. Kim desə ki, sünnə qorunmuyub, o Quranı inkarlayır. Ona görə küfürdür. Çünki bu ayəni... Çünki o artıq iddia eləyir ki, bu ayələrin qüvvəsi hökmdən düşüb. Yəni, hökmü qüvvədən düşüb. Hansı ayədir? Yəni, o ayələr ki, Peyğəmbərə tabisliyə əmrindir. Bu dəlildir ki, sünnə. Bu və başqa ayə. O bir sənə deyir, həmin qələskər var. Belə deyəndə, deyir ki, hamı rəsul tabi ol. Rəsul, yəni, mənidir tabi ol. Həmin zaman danışıq. Yaxşı, Quranda ayə var. Yaxşı. Allah subhanət hala deyir, qul. Xitab kimədir? Hansı Peyğəmbərə? Ələskərə deyil ki. Qul, in kuntum tuhibbun Allah, əgər siz Allahı sevirsinizsə, fəttəbi'uni, mənə tabi olun ki, Allah da sizi sevsin. Ayə başlayır, qul, ey Peyğəmbər, de. Xitab kimədir?
Peyğəmbər sallallahu əleyhi və səlləm və Allah Rəsulu deyir ki, əgər Allahı sevirsinizsə, mənə tabi olun ki, Allah sizi sevsin və sizi bağışlasın. Yaxında bu Şiə və Vahabi onlarda necə hədislərdə belə əsasən şərtlər var. Onlarda heç bir hədis elmi yoxdur. Şərt tabi. Qardaş, o barədə olan dərsimi dinləyin. Hədis elmi barədə Səqələyində silsilə dərsləri var və risalə oxuyur. Ümumiyyətlə onlarda ilk dəfə hədis elminə dair kitab yazan kim olur? Yaşayıb İbn Teymiyyə rəhməhullahın vaxtında, təsəvvürlə görəsən. 1200-ci ildə ilk kitab yazan hədisə dair. Və ilk dəfə onlar da niyə görə ediblər bunu? Onlarda hədis elmi ümumiyyətlə olmuyor. Onlar hədisin baxmıyorlar səhiyyə ağına, bozuna, nə var ələyə götürürlər. Əsas odur ki, imamlardan nəql olunsun, qurtardır. Hasandan Rafisi deyib ki, hədis səhiyyidir, zəifdir. Allah üçün bir dənə mənə Rafisi kitabı gətirin ki, orada yazılsın ki, məsələn, bir fikri kitab, bir dua kitabı, nə isə. Məsələn, müqasə eləyək. Bugün, bəli, bugün ola bilər. Bugün filan kəs qalxır, deyir ki, filan hədisi bizə dəlil gətirirlər, o hədis zəifdir. Allahu akbar. Sən də daha deyəndən sonra ki, hədis zəifdir, daha gəlib biz danışmayaq. Əxi, adilliyinə danışaq. Gəl götürək, yəni belə bir şey var, deyir, hal dili. Bu insanın halı, o halının danışması, bu ağızdakı dilin danışmasından daha əfsərdir. Gəl baxaq halımıza, əhlüsünəyə bax. Ən bəsit misal. Məsələn, Müsəlmanın qalası kitabı. Yəni, belə deyə də dualar. Orada fiqhinə, əqidən əlaqəli nəsə biri yoxdur. Ki, deyəsən, zəif, səhih, duadır. Hətta zəif hədis də gəlsə, o duanı eləsən, sən savab qazanırsan. Yəni, orada sən günah qazanmırsan bir şey. Aydındır? Yaxşı. Onunla bərabər, əhlüsünnətin metodu budur, əqidəsi budur, üslubu budur. Gəlir ki, məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm paltarı soyunanda nə deyirdi? Bismillah. Və salam, heç nə deməyib. Bir dənə bismillah deyib. Bir altda sənəd, filan kitab, filancı. Kifayətdir, yox. Filan alim, hakim deyib ki, hədis səhihdir. Zəhəbə ona razılaşıb. Filan alim, filan kitabın təxricində deyib ki, hədis səhihdir. Bir dənə bismillah üçün, nə var lan o paltarı soyunanda bismillah. Bu sünnətin yoludur. Və məsələn, gətirib ki, filan dua, azandan sonra oxunan dua, duadır, Buxarda keçir, axırda olan ziyadə əlavə Beyhəqqinin sünənindədir. İbn-i Bəz deyib ki, o ziyadə Həsəndir, Əlbəni deyib ki, o ziyadə zəifdir, amma hədisin əsli Səhid-i Buxarda. Allahu Akbar. Hindi mənə gətirir dua kitabı, o gətirir bir dənə dəhşətli fikir kitabı. Harada kim görür ki, bir dənə şey kitabında yazılsın ki, filan hədis, filan cıxdə və filan alim deyir ki, hədis səhidir və ya zəifdir. Harada görmüşsünüz bunu? Harada görmüşsünüz ki, bəlkə görmüşsünüz? Mən şey kitabını da ələm vələm eləyən görməmişəm. Siz harada görəsiniz. Fəqət danışırlar, bizə görə danışırlar. Ona görə onlarda alimləri ilk dəfə hədis kitabını yazanda bilirsiniz necə yazıblar? Kim olur qardaş? Şəhid-i Səni ləqəblidir, yazıb və sonra yazılıb, ona baxıb yazıblar, fəqət məsələ onda deyil, məsələ nəcədir? İbn-i Salahın, Əhl-i Sünnət alimi İbn-i Salahın Mustalah kitabını götürüb, abloşqasını dəyişib və çıxarıb. Yəni, kitab Əhl-i Sünnətin hədis üsulunu götürüb. Adi və praktikamdan şey deyirəm. Bakı İslam Universitetində oxuyanda, Eşitdim ki, ikinci kursda olan da deyəsən, hədis dərsi keçir, yəni Mustalahul Hədis, hədis elmi keçir. Mənim özüm dəhşətə gəldim, başa düşmədim, Rafisi ara, hədis elmi ara. İndi maraqla oturmuşam dərsdə, müəllim girib kitaba, dərsə və əlində bir kitab, farsça kitabdır və gözüm kitabdadır ki, bir dənə dərs başlasın, bir dərs, iki dərs görüm nə keçir. Deməli, dərs gedir. Səhih hədis nədir? Suyuti Farsçadan oxuyur. Farsçadan kitabı oxuyur, bizə izah edir, dərs keçir. Suyuti filan kitabında Tədribur Ravidə dedi. İbn Həcər Nuxbatul Fikarda deyir. Məsələn, zəif hədisin filan növü. İbn Salah Mustalahında deyir. İbn Kəsir
Əl-Ba'isul Hasisdə deyir. Zəhəbi filan kitabda deyir. Dərs başından sonuna sən Əhl-i Sünnətin alimdə. Vallahi, billahi tallahi. Mən də kitab yoxmuşam. Vallahi, billahi tallahi. Bir də, amma ad, maraq nədir ya? Ad, göki şiənin hədis elmini göstərir. Əlhəmdə sən mən Əhl-i Sünnətin hədis elmini göyə keçdir. Farsı yazıb, özü yaxşı ki, farsı yazıblar. Və ilk dəfə bunlarda kimlər ki, hədis elminə dair kitablar yazdılar, alimləri çıxdılar, böyük alimlər. Onlardan biri kimdir? Hur Amidi. Uşaq-uşaq deyil. Vəsailu Şiə kitabın müəllifi. Və 8 alimdən biridir. Hur Əl-Amidi. Dedi ki, bu bidətdir. Və bu hədis istilahları var, ha? Zəif, səhi, münkər. O hədis istilahlarını bidət istilahlar adlandırır kitabında. Və Tusiyə və qeyrilərinə, şiə alimlərinə 22 növdə şiənin elminə əsasən. Böyük hədis, böyük, özə mən sənə deyim, Hur Amili kim olur? Usulçu olmuyor, əxbarı olur. Yəni, belə deyək də, şiənin hədisçisi olur. Özü 22 növdə rəd yazıb. Öz alimlərinə ki, bizdə səhi, zəif, bir boş şeylərdir. Fəqət nədir? Əhl-i sünnətin yanında gözü kölgəli qalmıyor. Özü yazır. Və axırda nə deyir? Deyir ki, əgər biz bunu başlatsaq və hədislərimizi bu elmin əsası ilə təhqiq eləsək, bizdə səhi hədis qalmayacaq. Və gör, misal verir. Ona qədər deyir ki, deyir, qeyri-deyir, real şeylərdir. Qeyri-ciddi şeylərdir, deyir. Deyir, baxırsan ki, deyir, Tusi, deyir ki, filan hədis zəifdir. Niyə görə? Əhl-i sünnəti, deyir, təqlid eləyir, yamsılayır, deyir onları. Bizim dillə deyir, deyir, lor dillə, farmazonluq eləyir. Deyir ki, gör ki, filan ravi zəifdir. Yəni, Hur Amili demək istəyir ki, biz Hasandan ravi araşdıran olmuşuq, Hasandan sənəd araşdıran olmuşuq biz. Biz Hasandan demişik ki, ravi zəifdir ya yox. Gör, Hur Amil vallahi, Hur Amil vallahi kitabında nə deyir? Deyir ki, gör nə deyir. Hə, özə sual verirəm. Nə üçün Hur Amili deyib ki, bizdə bütün hədislər zəif çıxacaq, səhih hədis olmayacaq. Bilirsiniz, bu 5 şərtdən hansına görə deyib? Siz hansına görə deyib? Şazlığa görə deməyib. İlləyə görə deməyib, onlar ümumiyyət heç bilmirlər şaz illə nədir. Heç ondan danışmırlar. Sənədinə mətnidir. Heç iqtisada da görə deməyib, daqda da görə deməyib, adilliyə görə deməyib. Allahu Akbar. Bu insan etiraf edir ki, bizdə adilliyi ilə tanınan bir ravi yoxdur. Özü adilliyə görə deyib. Gör, böyük hədis aliminin, yəni öz məzhəbində, belə deyək də, Əhl-i Beytdən hədis rəvayət edən ravilərə verdiyi şahidliyidir. Məhz bu şərtə görə deyib. Və deyib ki, bizdə, düz deyib. Vallahi düz deyib. Yox, öz məzhəbinə görə düz deyib. As, məsələn, sən rical kitablarını, rical hillini, kəşini, tusinin ricalını və qeyrilərini, nəzaşini və qeyrilərini, rical kitabı deyil, anarxiya. Bir dənə salamat ravi mənə gətirə bilməzsən. Və ona görə deyir ki, deyir, bizdə deyir, bir ravinin adil olmasında nadir hallarda belə bir ravi tapa bilərsən. Yəni, belə edə də, 100 mindən bir ravi tapa bilərsən ki, hamı deyib ki, o adildir. Və gör, nə deyirlər? Biz deyəndə ki, xüsusən rical kitablarımız anarxiyadır. Bir dənə salamat ravimiz yoxdur. Gəh onu tərifləyir, bu bunu vurur. Bu bunu tərifləyir, o birisi deyir, yox, o kafir olur. Anarxiyadır. Anarxiyada da deyirlər ki, onlar ki deyiblər, kafirdir. Budur. O ki, raviləri pis deyiblər, təqiyyə pis deyiblər. İndi müsibət ondadır ki, sənin rical kitabı var da təqiyyə kiribsə, hədisin əyini araşdıraq. Fikir verə, gör, hara aparıblar. Ricala da təqiyyə salıblar. Özə də elə bilir ki, belə deyək də, hədisi araşdırmaq üçün qapı nədir? Rical elmi. Ricalda qapını bağlayıblar. Axı, təqiyyə nədir? Yalan... Təqiyyə də, yəni, yalandan şey deyib. O da birini dinləyirəm. O da birini dinləyirəm, danışır, rafisidir. Adım bilmədim. Danışır ki, bu İmam Rızanın sözü var. Ki, mən Abu Bakrın fəzilətini inkarləmirəm. Amma bilirəm ki, Abu Bakr Ömərdən də əfsəldir. Bunu deyir ki, burada bəzi ehtimallar var.
və etiraf edir ki, öz kitablarında vardır. Və deyir ki, ehtimallardan ən birincisi və əsası budur ki, İmam Rıza bunu təqiq edir. Yəni, harada görürlər belə. Buna qura onlarda hədis elmindən söhbət gedə bilməz. Təqiqəyindən canlarını tutarırlar. Elə bir yola verir. Nədən bilirlər ki, təqiqəyindən deyir? Yox, o demir. Gör nə deyir? Deyir, ehtimallar var və ehtimallardan biri odur. Çünki bu ehtimalla danışır. Çünki haradan bilir ki, onu təqiqəyindir. O da amir. Əxil, sizin xütbələrinizin birində... Çünki onlar danışanda təbii ki, ehtimalla da. Çünki bu haradan bilir ki, bu haradan bilir ki, o bunu təqiqəyindir. Çünki hədisdə yoxdur ki, o bunu təqiqəyindir. Aydındır. Məsələn, misal deyim sənə. Ən güclü ravilərindən Zürarə ibn-i Əyun. Dərslərimdə danışıram. Kitabın risalədə də yazmışam. Fəqət orada yazmadığım bir şey deyirəm. O da niyə görə? Bəzi şeyləri var. Dərslə adam deyə bilmir. Şəxsən özü utanıram. Ravilər var. Elə şeylər var. Mən onu risaləyə yaza bilmirəm. Onu. Hətta dərslə deyə bilmirəm. Ki, bu mən necə dilmə gətirim. Açırsan risal kitabını, Zürarə ibn-i Əyun bunların göz bəbəyidir. Elə bil ki, bunların belə ən parlaq ravilərdir. Nə gündədir? Təsəvvürlə ki, rizal kitablarında oxuyursan ki, gəlib İmam Cafəri Sadiq məsciddə olanda ona bir dənə sual verir və İmam Cafəri Sadiq bir dənə cavab verir, nəsə təhiyyətlə əlaqəli, bəyənmir, üzr istəyirəm hamımızdan, saqqalına yel buraxır və gedir. Başa düşmədim, təqiyyəni yel buraxdı. Yəni, rizalda gəlir ki, Cafəri Sadiq, sən imamı, hədislə də belə gəlir, axı. Saqqalına yel buraxır. Allahu akbar. Cafəri Sadiqin, Zürarə ibn-i Əyun, Cafəri Sadiqin saqqalına arxasını çevirib, yer buraxır da gelir. Yəni, bunu, əxi, bu müsibətdir. Bu, əhl-i beytə bundan daha oyanısı yoxdur. Gedin, rical kitablarında Zürarən özləri bilirlər hansı ricallardadır. 5-6 dənə rical var, gedib baxsınlar. Yaxşı başa düşmədim, Zürarə təqiyyən edir bunu. Təqiyyən imamın saqqalına yel buraxırlar. Yəni, əxil, gör, mən sənə danışıram kimdən? Mən sənə danışıram ən parlaq rafilərindən. Yəni, belə deyə, Zürarə ibn-i Əyun bu məzhəbin rical kitabında ən örnək rafidir. Ən örnək rafidir. O bu gündədir, bəxil. İxlasla.com saytı tərəfindən təqdim olundu.